Sosial cəmiyyətdə sosial ədalətsizliyin, bərabərsizliyin aradan qaldırılması və inklüzivliyin təmin olunması üçün çalışan unikal bir peşədir və buna görə də sosial Azərbaycan kimi cəmiyyətlər üçün çox vacibdir. İlk öncə onu qeyd edim ki, sosial peşəsi hər hansı bir peşənin köməkçi peşəsi deyil və özündə biopsixososial yanaşmanı ehtiva edən çox bir unikal bir peşədir. Və biz Ubuntu sosial tənəzzül olaraq fəaliyyət göstəririk. Ötən ilin mart ayından etibarən Azərbaycanda sosial icması ilə bağlı çalışan gənc təşəbbüs qrupuyuq. Bizim əsas məqsədimiz ondan ibarətdir ki, cəmiyyətdə sosial işlə bağlı aydın təsəvvür yaratmaq, daha sonra isə sosial icmasının bilik və bacarıqlarını artırmaq və daha sonraki mərhələdə isə həmin o icmanı mobilizə etməkdir. Bizim əsas məqsədimiz bu üç şəkildə sıralaya bilərdim. Biz bir ilə yaxındır ki, fəaliyyət göstəririk və bu bir il ərzində biz müxtəlif bu məqsədlərə çatmaq üçün müxtəlif təlimlər, vebinarlar, seminarlar təşkil etmişik. Ubuntu Sosial Dərnəyinin adına gəldikdə isə bizim adımızın maraqlı bir tarixçəsi var. Dünya Sosial İş Günü ilə bağlı hər il bir mövzuya həsr olunur və bu mövzulardan biri də Ubuntu idi və biz də təşkilatımız, dərnəyimiz yarandığı həmin dönəmə təsadüf edirdi və biz də bu adı oradan götürdük. Ubuntu ideologiyasının, nəzəriyyəsinin əsas məqsədi ondan ibarətdir ki, bir insanın rifahı üçün digər insanların da məsuliyyətli olduğuna inanır. Və biz komanda olaraq da artıq müəyyən bilik bacarıqlar əldə etmişdik. Yerli və xarici mütəxəssislərlə əlaqələrimiz var idi və düşündük ki, bu güclü bir potensialdır və bu potensialı sosial icmasının inkişafına yönləndirməliyik. Belə bir sual ortaya çıxa bilər ki, sosial iş nədir və niyə vacibdir? İlk öncə onu qeyd edim ki, sosial iş sosial dəyişikliyi, sosial ədaləti təşviq edən çox unikal bir peşədir və biz insanların sadəcə problemlərini həll etmirik və həm də onun yenidən cəmiyyətə reinteqrasiya olma prosesində güclü bir şəxs olaraq cəmiyyətə dönməsini təşviq edirik və biz müxtəlif spektrli məsələlərlə çalışırıq. Bu məsələlərə əlilliyi olan şəxslər, məişət zorakılığı, daha sonra psixi sağlamlıq və digər məsələlər bura daxildir ki, biz müxtəlif spektrli məsələlərlə çalışırıq və həmin çalışdığımız müddət ərzində biz şəxslərə biopsixososial yanaşma əsasında fəaliyyət göstəririk. Biz həm makro səviyyədə, həm mezo səviyyədə, həm mikro səviyyədə, müxtəlif səviyyələrdə cəmiyyətlə işləməyi özümüzə hədəf görürük. Sosial cəmiyyətdə sosial ədalətsizliyin, bərabərsizliyin aradan qaldırılması və inklüzivliyin təmin olunması üçün çalışan unikal bir peşədir və buna görə də sosial Azərbaycan kimi cəmiyyətlər üçün çox vacibdir. Birbaşa olaraq şəxslərə xidmət etməsə də, amma xidmət sahəsində fəaliyyət göstərəcək sosial işçilərin bacarıqlarının artırılmasına yönəlir bizim fəaliyyətimiz. Biz əsas həmin o şəxslərə, sosial işçilərə verdiyimiz xidmət ondan ibarətdir ki, biz ilk öncə dünya təcrübəsini onlara göstəririk. Bu həqiqətən də Azərbaycandakı sosial icması üçün çox vacibdir. Çünki biz tələbələrlə seminarlar təşkil etdiyimiz zaman görürük ki, onlar əslində mən bu sahəni bitirib necə işləyəcəm və yaxud da ki, bəzi onlara səhv məlumat verilir ki, sən bu cür çalışacaqsan, amma əslində o sosial iş deyil. Biz onu ilk öncə göstərmiş oluruq ki, əslində sosial iş müstəqil bir peşə sahəsidir. Sən mütəxəssis kimi çalışa biləcəksən. Bu onlarda motivasiyanı artırır. Daha sonra isə biz icma görüşləri təşkil edirik ki, bu icma görüşləri istər təlimlərin özündə olsun, istər xüsusi olaraq icma görüşlərimiz, şəxslər ora gəlirlər, artıq bir-birini tanıyırlar. Məsələn, bəzən biz özümüz də bilmədiyimiz hər hansı bir təşkilatı tanımış oluruq, o sahədə çalışan sosial mütəxəssislə tanış oluruq və görürük ki, həqiqətən də bu beynəlxalq standartlara uyğun, hardasa ən yaxın formada onlar orada çalışırlar. Məsələn, biz onları əlaqələndirməyə çalışırıq və daha sonra alternativlər təqdim edirik ki, bu sahədə çalışa bilərsiniz, bu təşkilat daha yaxşıdır. Çünki yenə dediyim kimi hazırda Azərbaycan müfəssəl bir standartlar yoxdur ki, sosial işçinin rolu və hansı formada işləməklə bağlı bir qayda standartlar yoxdur. Amma ona rəğmən biz sosial işçilərə göstəririk ki, bu formada olmalıdır və buna yaxın təşkilatlar bunlardır. Siz burada fəaliyyət göstərərək bilik və bacarıqlarınızı artıra bilərsiniz, təcrübənizi artıra bilərsiniz. Bizim əsas xidmətlərimiz daxilindədir bunlar. Biz bu bir il ərzində müxtəlif fəaliyyətlər həyata keçirmişik. Bunları bu formada sıralasaq, xronoloji olaraq biz
İlk öncə miqrantlar sosial iş mövzusunda Alman sosial iş mütəxəssisi tərəfindən seminar təşkil etdik. Daha sonra biz yerli və xarici türk mütəxəssislər vasitəsilə 16 günlük aktivizm fəaliyyətlər daxilində məişət zorakılığı, qadın sığınma evləri və queer fərdlərlə sosial iş mövzusunda seminarlar təşkil etdik və bunun ardınca da yerli mütəxəssislər tərəfindən uşaq inkişaf nəzəriyyələri ilə bağlı sosial iş icması üçün seminarlar təşkil etmişik. Və bizim bu proses daxilində müxtəlif layihələrimiz olub və bu layihələrdən ən önəmlərindən biri də qazilərlə sosial iş mövzusunda olan layihəmiz idi. Bu 8 moduldan ibarət bir belə deyək ki, təlimlər paketi idi və biz bu təlimlərə cəlb etmişdik yerli və türk mütəxəssisləri və onların qazilərin problemlərin həll olunmasında, ailənin həmin o problemin həll olunmasındakı prosesə cəlb olunması və sair kimi bacarıqları sosial işçilərə öyrədirdik və daha sonraki mərhələdə isə biz qazilərin əsas problemləri olan PTSD, travma sonrası stres pozuntuları ilə bağlı məlumat vərəqələri hazırladıq ki, bu həm qazilərin belə deyək ki, ailəsinin, ətrafının, yaxın çevrəsinin istifadə edə biləcəyi məlumatlarla zəngin idi. Həmçinin də bu sahədə çalışan mütəxəssislər üçün bələdçi rolunu oynaya biləcək bir materiallar idi. Daha sonra biz yenicə bitirdiyimiz layihəmiz sosial işdə etik prinsiplər təlimləri idi. Bu da 6 moduldan ibarət təlimlər idi. Bunu da Hacettepe Universitetinin professor Kasım Kardaş tərəfindən tədris edilirdi. Burada universitetdə tədris edən müəllimlər, daha sonra sahədə çalışan sosial işçilər və tələbələr qoşulmuşlar. Biz burada etik dilemmalarla bağlı və ümumilikdə etik kodeksi anlamaq üçün müxtəlif təlimlər təşkil etmişdik, mövzuları həsr etmişdik və bunun sonunda biz Azərbaycanda ilk dəfə olaraq sosial işdə etik prinsiplər mövzusuna həsr olunmuş müfəssəl bir bələdçi hazırladıq ki, bu da sosial iş icması üçün çox vacib bir material idi. Daha sonraki fəaliyyətlərimiz sırasında biz hal-hazırda davam edən Türkiyədə Sinop Universitetinin sosial iş mütəxəssisi doktor Filiz Ər tərəfindən qrup çalışması adlı bizim 6 hissəli davam edən təlimlərdir ki, bu isə birbaşa olaraq sahədə çalışan sosial işçilər üçün nəzərdə tutulmuş bir təlimlər silsiləsidir. Biz sosial iş mövzuları ilə yanaşı, həmçinin də icmanın dil bacarıqlarının artırılmasına da yönəlik işlər görürük. Bu baxımdan biz sosial işçilər üçün ingilis dili kursları təşkil edirik və sosial iş sahəsinə aid olan sosial məsələlərə və digər həssas məsələləri özündə ehtiva edən ingilis dilində danışıq klubları da təşkil edirik. Sonrakı layihələrimiz daxilində bizim insan hüquqları və sosial iş mövzusunda təlimlərimiz olacaq. Bu da eyni formada 8 moduldan ibarət olacaq və biz bu layihənin sonunda istəyirik ki, sosial iş icması üçün insan hüquqları və sosial iş mövzusunda bir bələdçi kitab hazırlayaq. Bu bizim bu günə qədər gördüyümüz fəaliyyətlər idi, amma bizim gələcək üçün olan planlarımız, hədəflərimiz daha genişdir və biz bunun üçün qarşımıza hədəflər qoymuşuq. İlk öncə biz istəyirik ki, Azərbaycanda sosial işçilərdən ibarət akademik bir qrup yaradaq ki, bu sosial iş icmasının beyin mərkəzi olsun və bunun üçün artıq ilkin işlər görməyə başlamışıq. Belə ki, universitet müəllimləri, sosial iş sahəsində çalışan artıq mütəxəssisləşmiş şəxslər bizə belə deyək ki, qoşulurlar və bu prosesdə bizə dəstək olurlar. Növbəti məqsədimiz ondan ibarətdir ki, biz istəyirik ki, sosial iş təhsilinin keyfiyyətinin artırılması üçün dövləti təşviq edək ki, əslində sosial iş təhsili bu formada olmalıdır və bu formada keçirilməsi niyə görə vacibdir? Bununla bağlı təbliğat işləri də görməyə başlayırıq və bununla bağlı artıq bizim özümüzün strategiyamız var. Əslində sosial işin əsas problemlərindən biri də ondan ibarət ki, sosial işçilər məzun olduqdan sonra, hətta artıq bunlar 3-cü kursdan etibarən başlayır ki, mən harda gedib öz praktik bacarıqlarımı artıra biləcəm. Çox təəssüf ki, Azərbaycanda belə yerlər yoxdur və çox nadir hallarda belə layihələrdə işləyərək əsl sosial işçi kimi çalışa bilərsən. Təbii ki, Azərbaycanda müxtəlif proqramlar var ki, onun daxilində sosial işçilər fəaliyyət göstərirlər. Qismən də olsa sosial işçinin belə deyək ki, rolunu icra edirlər, amma bu artıq həmin təşkilatın, həmin layihənin təşəbbüsü kimi olur. Yəni onlar sosial işçi necə görürlərsə, o formada icra etməyə çalışırlar.
Amma bununla bağlı əslində sosial işçi bu cür olmalıdır, qiymətləndirməni bu cür aparmalıdır. Belə bir standartda çox təəssüf ki, yoxdur. Ubuntu sosial iş dərnəyi kimi dərnəklərin Azərbaycanda fəaliyyət göstərməsi ona görə vacibdir ki, Azərbaycanda sosial iş sahəsi çox yenidir və bu sahədə güclü işlər görmək vacibdir. Bu baxımdan icmanın bir araya toplanması, icmanın müxtəlif problemləri müzakirə edə bilməsi üçün biz bir platforma təqdim edirik icmaya. Bu da həmin icmanın mobilizə olması üçün çox vacibdir, inkişafı üçün çox vacibdir və biz inanırıq ki, Azərbaycanda sosial ədalətin təmin olunması və inklüzivliyin təmin olunması, bərabərsizliyin aradan qaldırılması üçün sosial iş vacibdir və biz növbəti hədəflərimiz daxilində bu ehtiyacın ödənilməsi üçün əlimizdən gələni etməyə hazırıq.